Hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Allahın salamı olsun hər kəsə. Mən bugün ekranda gördüyünüz kimi qarpız qabığından mürəbbə eləyəcəm. Gördüyünüz kimi qarpızı qabığını yumuşam, soymuşam və doğramışam. İstəmədim soyub doğramağa çox vaxtınızı aparam. İndi gördüyünüz kimi mən tam şəkildə doğramışam. Doğradığım qarpız qabığın əhəngli su düzəldib, əhəngli suya əlavə eləyəcəyəm. Mən əhəng əlavə eləyib, 2 qaşıq su düzəldəcəyəm. Əhəng ona görədir ki, qarpız 20 dəqiqə saxladıqdan sonra təmiz-təmiz yuyacaq və mürəbbə hazır olandan sonra qarpız ağızda tam başqa bir həm dad verir, həm də ki, gözəl xırçılayır. Tam şəkildə qarışdırırıq. Qarışdırdıqdan sonra bir neçə dəqiqə qaldıqdan sonra əhəng tam dibinə çökür və mən onun üzərindəki təmiz suyu qarpızın üzərinə əlavə eləyəcəyəm. Suyumuzu mən tam həll eləmişəm. İndi isə doğradıqlarım qarpızın qabığının içinə əlavə edəcəyəm. Və tam 20 dəqiqə qaldıqdan sonra mən qarpızın qabıqların suyun içərisindən çıxardacaq. İyirmi dəqiqədir qarpız qabığı əhəngli sudadır. İndi isə mən aparıb suyun altında təmiz-təmiz yuyacağım. Qarpızın qabığı tam sərt şəkildə sərtləşib, tam bərkiyib, çox gözəl mürəbbəsi olacaq. Biz yaxşıca yuyandan sonra qırağa qoyuruq. İndi isə şərbət düzəldirik. Çox adam yuduqdan sonra bir burun qarpız qabığını qaynadır. Mən ehtiyac görmədiyim üçün qaynatmadım. Çünki suyun altında tərtəmiz yuyulandan sonra qaynatmağa ehtiyac yoxdur. Bizim 2 kilo qarpız qabığımız var. 2 kilo da pesox əlavə edəcəm. Və şəkər düzəldəcəyəm. İki stəkan su əlavə edirəm. Şərbətimizi yavaş-yavaş qarışdırdıqdan sonra həll olunması üçün qazın üzərinə əlavə edəcəyəm. Biz qazımızın üzərinə əlavə edib, biraz həll elədikdən sonra qarpız qabığını içinə əlavə edəcəyik. İndi isə şərbətimiz hazır olması üçün qazın üzərində haradasa 5 dəqiqə qarışdırdıqdan sonra qarpız qabığını içinə əlavə edib, 1-2 burun qaynadıqdan sonra altını söndürəcəyəm. Şərbətin rəngi dəyişib, tam həll olunur. İndi yavaş-yavaş biz əlavə eləyək içinə.
yetişməyini səbirsizliklə mən də gözləyirəm. Necə alındığını görək. Qıraqlarda olanları da ara bir qarışdırmaq lazımdır ki, hər biri şirənin ərisində olsun. Kanalıma abunə olub, like etməyi və videolarımı paylaşmağı unutmayın. Mürəbbəmiz qaynara düşüb, az-az üzərinə kəflər yığılıb. Onları götürürük və qaynamağa davam edir. Bir neçə dəqiqədən sonra qaynadıqdan sonra altını söndürəcəm və 1-2 saat dincəldikdən sonra bir də qaynadıqdan sonra tam mürəbbəmiz hazır olacaq inşallah. Gördüyünüz kimi bir burun qaynadıqdan sonra söndürmüşdüm. İndi isə yenidən qazın yandırıram və ikinci burunu qaynamağa qoyuram. Əziz dostlarım, kanalıma abunə olub, videolarımı paylaşmağı unutmayın. Onsuz da qarpızın özünün ətri çox gözəldir. Pişirənlər bilir ki, evə yayılıb, çox gözəl ətri var. Bu ətrin daha da gözəl olması üçün mən mixək əlavə edirəm üzərinə. Onlar lap ləzzətli dad verir. Çox dadlı və ləzzətli olur. Qıraqları da tam şirəyə gətirin ki, qıraqda heç bir qarpız şirəsiz qalmasın. Bizim qarpız mürəbbəmiz hazırdır. İndi isə altını söndürüb soymağa qoyacağım. Əziz dostlarım, kanalıma abunə olub, videolarımı paylaşmağı unutmayın. Mən qarpız mürəbbəsini bankalara əlavə etdim və suyu və dənəliyi bax belə oldu. Gördüyünüz kimi tam yerində, tam şəffaf, ləzzətli bir qarpız mürəbbəsi alındı.